Bilmem neler oldu, ömrüm heder oldu, dost incidi gitti. Böyle bir sənətkarıydı, böyle bir səs təmbirinə malik bir sənətkarıydı ki, mən zaman olub, vaxt olub bayramı səsiylə yuxuya getmişim. Bayram Allah Teala elə bir istedad vermişdi. Bayram çox qeyri-adi bir istedada malik bir sənətkarıydı. Çox qeyri-adi istedada malik. Daxilində onun öz dərdləri var idi. Zaman kəndir. Zəhəli qarmışını etmişdi. Mənlə bölüşürdüm təhsilatların çox vaxtı yol gedim, orada yol gedim. Qeyrat səhətkar, listel olayım. Zamanında mən də ayrımı bəhələmişəm, mən ehtiraf edirəm. Və sizə Xəzər televiziyasına xəyərin təşəkkürünün minnətdarlığını bir xeyrəm. Özümüzə sənət dostlarım bilimdən ki, çox sağ olun ki, diqqətinizi əsirgəmişsiniz bizim şəhərdən bağlı. Onun da minnətdarım. Bayram Antunan Bey'le belki bir saat danışmıştık, gelmiştik. Sonra etemelinize gelmiştik. Öyle bir şey bildirdim. Dedi bana ki, isteyirem bir iki tane mahallarım işte. Dedim bayram ya, stüdyoda ben bir şey diyelim. Stüdyomuz diğer bir iki tane mahallı işte. Bayramın stüdyonu lent yazılarından, stüdyo lent yazılarından demek olar ki ancak benden ifasıdır. Sen de derdin, ben de derdin. Gel söz diye isterdin sen. Sonra baktım başın kaşıyor. Her özgün, Ezrail adam başıydı dünyadan. Söz senin öz derdi, senin var, benim öz derdi, senin. Hissedildi sanki. Beləciz, qardaşımın qaynının qoxumları. Vallahi ben biz özü gözüm tanımadım. Elə bir şey. Bu maçlardan da maçlardan. Özləri qoyulmuş. Maçlardan yardım göstərim.